Kapında sen cümle şahlar gedadi. Kapında sen cümle şahlar gedadi. Bizim Kabe'yi eşkimiz Şerbelani. Bizim Kabe'yi eşkimiz Şerbelani. Kapında sen cümle şahlar gedadi. Bizim Kabe'yi eşkimiz Şerbelani. Bizim Kabe'yi eşkimiz Şerbelani. Sen sar Allah, sen sar Allah, kanın akar yere yazar ya Allah. Hüsen sar Allah, Hüsen sar Allah, kanın akar yere yazar ya Allah. Hal hazırda gelip şehit kardeşimizin aile üzvlərinin yaşadığı eve çatdıq. Kardeşimizin bugün Qara Bayramını qeyd edirlər. Allah Azərbaycana Qara Bayram nəsib etməsin inşallah. Üssadə Məhəmməd Müslümoğlu, Şəhət Üssadə Xudər Müslümoğlunun kardeşim. Bir insan mən qədər fəxr edə bilməz, mən bunu düşünürüm. Biz qədər fəxr edə bilməz ki, çünki uşaqlığından fəxr edirdik indi. Bu günlərin Xudərin oxumağı, Xudərin döyüşməyi başqaca bir fəxr hissi verir ki, istər istəməz baxıram, görürəm bir insan Xudərin mahnısı gələndə deyir Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah cəmi şəhidlərimizə məkanımızə rəhmət eləsin. Bu günlərin Xudərin səsi ilə cəmi şəhidlərin ahını aləsi birləşir. Şəhidlərin sanki himni oldu bəli, o mahnı. Bəli, şəhidlərin himni oldu. Vətənin ilk avazı xarı bülbülün oyanması oldu. Mən bunu belə düşünürəm. Mən bunu düşünürəm ki, Allahın özü bərqərar elədi ki, bu belə olsun və Xudayarın səsində, Xudayarın avazında cəmi şəhidlərimiz anılır. Bu bizə başqa cürə bir fəxr hiss verir. Durmadan özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Uşaqlıq illər sakit, hər kəsin evdə hamımız onu qoruyurduq. Atam dünyasında dəyişəndə Xudayarın dünyaya gəldiyi 24 gün idi. Evdə hamımız Xudayarı qoruyurduq, hamımız Xudayardan. Nəfəs almağımız, yaşamağımız, bizim işləməyimiz. Necə olurdu döyüşlərə qatıldı Xudayar? Xudayar gömrükdə çalışırdı Astarada. Polad Həşimov rəşadətli generalımız, milli generalımız, qəhrəmanımız. Şəhid olduğu zaman özü könüllü sənədlərini verib, xüsusi təyinatlı qüvvələrə qoşulub, döyüşə qatılıb. Döyüşdən bir ay öncədən kursa təlimlərə getməkdən təri bir ay təlimdə oldu, bir aydan sonra döyüş başladı. 25 gün döyüşdə oldu. 44 gün var mənə. Döyüş yoldaşları gəlmişdi, nədən? Hər birisi, hər birisi tez-tez gəlirlər, əlaqə saxlayırlar. Bəli, deyir, biz qan, şəhid vermişik, yaralımız var. Bu abu havadan sonra yenə döyüşə girməliydik. Xudayarsız alamdır, Xudayar. Döyüşə girəndə elə bir zarafat, elə bir söz deyirdi ki, sanki döyüşə yox, hansısa küçəyə gəzməyə gedirik belə. Öz doğma yurdumuza getdiyini bizə Xudayar orada sübut elədi ki, bura öz yerlərimizdir, bura öz el obamızdır. Biz özümüz bərdəliyik. Amma ana tərəfimiz Ağdamlandı, Seyidli kəndindəndir. Elə ona görə də uşaqlığından Xudayar Ağdam görməyib, Xudayar Zəngilan görməmişdi Xudayarı. Uşaqlığından düşmənə nifrət bizim evdə həmiş olub. Uşaqlığından deyirdi, Əlfba bayramında forma geyinib getirdi. Uşaqlığından 9-cu sinifdən daxili qoşunlara sənədlərini vermişdi, qəbul olunmamışdı. Biz istəmirdik girsin hərbiyə, amma özünün həvəsi çox böyük idi. Yəni, müsiqində uşaq vaxtında oxudu, 1-ci sinifdən 5-ci sinifə kimi sonra getmədi ki, yox, mən döyüşçü olmaq istəyirəm, mən sabit olmaq istəyirəm. Amma sizlərə səbir olsun. Allah razı olsun, qardaş. Allah ürəyinizə rəhmət eləsin. Dumanın damarı
bir xeymə qurdum. Dumanlı dağları başımda qurdum. Dumandan özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Deyirlə bülbülə çəmən yaxşıdır, İnsan kimə nəzarətən yaxşıdır. Deyirlə bülbülə çəmən yaxşıdır, İnsan kimə nəzarətən yaxşıdır. Adın gəncə könü dastana döndü, dastana döndü. Çayın solma nədə bəlkə yaxşıdır. Adın gəncə könü dastana döndü, dastana döndü. Məmmədov Şirxan Şümşədoğlu, Xudayarın dayısıyam. Allah ne deyim, başa salam. Ümumiyyətcə, bacı oğlu, qardaş oğlu dayı ilə, əmi ilə fəxr eləyər. Yəni, onlara güvənir. Amma elə bir döldə biz ondan fəxr edirdik. O heç kimə belə əylən, arxalanan ki, hə, dayım, əmim elə bir hərəkət eləyərdi ki, biz ondan fəxr edirdik, biz ona arxalanırdıq. O da hər elə bir olur. Döyüşdə onda danışırdınız mı? Əlaqə var idi? Var idi. Danışırdı, amma demirdi də, hardayam. Hansı bölgə deyən, belə sirləri vermirdi, hərbi sirləri heç vaxt verməyibdi, demişdi. Bir dəfə danışanda atama da demişdi, o söz ki, dayı, sizdə o qaçqınçılıq vəsiqəsi var, onu cırın atına nə də o işləmir. Yəni, onda bilirdim ki, yəni, bizdə nəsə irəlləyiş var, amma belə ayrı heç nə demirdi. Yəni, deməzdi hansı istiqamət. Uşaqlığı çox şirin olur, ərkə söyün olur. Belə, gəncliyində biz elə balaca qardaşımla çox yaxın olur. Mən böyük olduğum üçün mənlə elə bir yaxın olmuyordu, belə deyim də. Amma balaca qardaşımla çox yaxın idi. Dostlarından, yoldaşlarından, hamısından beləşirdim. Bir də yol yoldaş olmuşuq. Bir qısa müddətli səfərdə olsa gedib gəlmişik, Bakıya gedib gəlmişik, rayonlara gedib gəlmişik. Necə yollaşdırırsınız? Qəşən. Allah məkanın cənnət eləsin. Yaxşı, yaxşı. Bugün bütün Azərbaycan fəxr edir. Əlbəttə ki, adam bilsəydi ki, belə bir şey olar gələcək. Adam bir bağrına basardı. Allah hər birisinin məkanını cənnət eləsin, hamısı elədir. Adam fikirləşirsən ki, yəni belə bilsək ki, bunlar belə bir olacaqlar, gələcək belə bir şey olacaq. Çox yaxın olardın, oturardın, saatlarından vaxtın çox ayırardın, çox şeylər olardın. Amma təəssüflər olsun ki, adam bilmir gələcəyi. Allah məkanların cənnət eləsin. Biz bilmirik gələcəyimiz, ölümümüz nəcür olacaq. Məmmədova Tovuz. Tovuz. Bəli. Xudayarın ananəsi. Ananənəsi. Nədən Xudayar elə bir qüruru uşaqlığından oğul olubdur ki, danışmanın qutarası şeydir. Xudayar həmiş istəyib ki, dostu özündən yaxşı olsun. Allah haqqı. İstədikləri, nə bilim, qohumu ağrəbən həmiş istəyib ki, hamısı yaxşı olsun. Xudayarın çox arzuları vardı. Deyir, mənə sənə aparacam Ağdama, evini belə titirdəcəm. Dayarım. Deyən nənə bala bir zarafatlarınız olub mu heç? Zəng gelirdi gecə saat 3-də, 4-də ismində olanda. Astarada işləyəndə. İstəyir əsgərlikdə olanda. Allah haqqı. Sulucu beləyəndə. Deyirdi ki, bir də gəlmə zəng gelirdi. Deyirdim, ay xudur, bu 3-də zotda nə olubdur? Deyirdi, ay nənə, burada bir kisi var. Nə isə mağa söz atırlar, nənə zarafat edirlər mağa. Hə, deyirdim ki, ay xudur, nənə sağ qrupa, cəl gelir, səndən dalaşaq. Deyirdi, yox, nənə. Deyirdi, nənəm dedi, gələcəm, onların üçün oraya verəcəm. Nənə ağıllı olsunlar.
Döyüş yoldaşları deyir ki, bizi həmişə bir şuna deyir, nənəmi çağırırım, gələr qulağınızı çəkər. Döyüşdə ona danışıb sizlə? Çox, ilə axırıncı görüşü də məndən olur. Yox, döyüş yerinə getmişdim bölgəyə. Ayın 15-i günü, oktyabrın. 15-i günü məni çağırıb ora gidib orada ondan görüşmüşəm. Dedim, ay Xudayar, axı gecdi sən mən ev yemək eləyə bilmədim. Dedi nənə, eyb yoxdur, mürəbbəz adı dedim, eləmişəm, hər şey eləmişəm. Dedi nənə, nə eləmişsən, bir də yaman leço yeyən idi. Leço zadı eləmişdim, hər şeydən payın götdüm. Leço nədir? Leço o da bir salatdır, elə, çox gözəl yeməli salatdır. Hamısından götdüm, dedim ki, Xudayar, ayrı nəsə lazımdır, dedi nənə, biz 60 nəfər yeyik. Bürbürqada da. Dedim ki, Xudayar, 60 nəfərlik getirik bunlar için çorab üçün lazım şeylər, mayka zat, nə bilim, hər şey, hər şey. 60 nəfəri elədi, iki maşını bagajını doldurdum, getdim dalınca. Getdim, axşam saat 7-8 işlerində çatdıq ora. Füzulidə, bu Arazın qırağındakı zastavasına. Orada getdim, görüşdüm orada. Nə deyilsin? Qayıdıb gələndə... Sən qəndirəyə açıldı mı? Açıldı, nə deyib, bilmirdim. Mən elə bildi ki, biz onu Persiyaqasına getmişik. Bax, o fason çıxdılar qabağımıza. Heç müharibə... Hiss eləmədik onların üzündə biz, and olsun Allah'a. Bir onun yox, elə uşaqların da hamısın. Maşına minəndə bir dedim ki, yanında onun otaq yoldaşıydı, həm də döyüş yoldaşıydı. Dedim ki, qayıt sahil var, familiyasını bilmirəm. Onun nömrəsini götür, bunlardan bir-birindən xəbər bilim. Onun nömrəsini götürüb, maşınotdan dedim, nənə, düş yeri, sana bir söz deyəcəm. Gəldi təzə mənlə, bir də şəkil çəkildi, bir də dedim, nə, qoy halallaşaq. Pis oldum, çox pis oldum, çox. Ondan sonra bir de halallaşdıq, elə şeyləri çıxdım, gəldim. Sonra gələn nənə, hayırsa, aynı 19-da səhər-səhər deyilsin zəngiləri ki, nənə, bizə xeyir dua ver, çıxırıq yuxarı. İl axırıcı danışıq da mənlə nə olur. Şəhadətin nə vaxt işitdiniz? Şəhadətin də ayın 22-si günü tezdəndən durdum, yatmırıq. Toba atışma gedir biz çöldə. Atışma gedir, mən çöldə ağacın altında gəzirəm. Ayın 22-si günü tezlənən oğluma da zəng elədim, balaca oğluma ki, tez-tez sahilə zəng eləyim, mən də elədim. Gördüm, telefon çağırır, amma sahil götürür. Onda bildim ki, nəysə, ya sahilə olur, ya Xudayara olur. 3 dəfə gəlir, tez-tez gəlir. Döyüş yoldaşı, bəli. O haralı idi? O Naxçıvanlandılar, sahil Naxçıvanlandı. Sahil deyib komandirinə ki, bəs kirim bilirlər də, bunlara mən edirəm, axşam çağır. Orada balaca oğlumun nömrəsini alır komandir. Balaca oğluma deyir ki, başınız sağ olsun, deyir, sən nə danışsın, deyir, şəkin çəkim göndərim, deyir, çək göndər. Cübdəyin yarası burdan, düz bu damarın üstünə, bax bu barmaq ləkəsi kimi, ta arxadan bilmirəm. Qabaq-qabağa döyüşlər olur, çox ağır döyüş olur, ta yanına deyəm top düşüb, ya mərmi düşüb, ya nətər yox. Qabaq-qabağa Allah ölənlərin gücü rəhmət eləsin, Xudayar belə. Deyirəm, deyirəm ki, Xudayar nə cür hamının qanuna hopufdursa, gəlirlər, görürəm ki, rayonlardan gəlirlər, ağlayırlar, biri durub qıraqdan baxıram ki, gör, bunlar tanımır. Bunlar hələ bunun bir səsini eşitiblər, belə eləyirlər, ben bunu tanısalar nə tər eləyir, mən gör, nə tər yaşayıram, bilmirəm. Bilmirəm, bunu nə tər yaşayıram. Belə başlayıram, Xudayarın çox var, danışmağa, Xudayarın niskili də çoxdur. Amma nə deyim, şəhidlərə Allah rəhmət eləsin. Analara səbir versin, hamısı təmkinli olsunlar. Allah bir də Azərbaycanımıza, vətənimizə müharibə qismət eləməsin.